Vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim, tələsin. Cəmi bir ev qaldı, 33 min manata. 6-7 ədəd ev idi, cəmi biri qaldı. Evimiz qalan ev birbaşa yola baxır, qeyd edim ki, yəni təmiri gec tamamlandığı üçün bu evimiz axırıncı ev kimi satışa çıxarılıb. Digərləri biraz içərdə idi, amma bu evimiz birbaşa üzü yola baxır. 6 nömrəli məktəblə məsafəsi olar 200-300 metr aralıqda, həyat yanı sahəsində irəliyən dəqiqələrində göstərəcəm və keçək evimizin otaqları ilə sizi tanış edim. 33 min manata qaz, su, işıq, mərkəzi, kanalizasiya, sənəd kupçadır. Pəncərələrinin qarşısı açıqdır, gün işığı rahatlıqla düşür, isidilmə kombi sistemidir, gördüyünüz kimi hər gün pəncərəsinin altında radiator xəttləri çəkilibdir, kombinin xəttləri. Və onu da qeyd edim ki, baxın, hündürdü tavanı da divar kağızlarına kimi. Hər birisi vurulub, tam təmirli bir evdir. Digər otağımızla sizi tanış edirəm. Qeyd edim ki, baxın, bu otağımızın da pəncərəsinin qarşısı açıqdır. Bu qiymətə satışda ev yoxdur. Həqiqətən yoxdur. Tam təmirli, gözəl bir evdir. Bir daha vurğulayıram, 33 min manat start qiymətdir. Real alıcıya razılaşmaq da olacaq. Mətbəxtə gördüyünüz kimi, mətbəxtin də pəncərəsinin qarşısı açıqdır. Abşeron rayon masası qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığında yerləşir. Qazı, suyu, işığı və mərkəzi kanalizasiya istidilmədə bir daha vurğulayıram. Kombi sistemidir, kombi xəttləri bütün otaqlara çəkilib. Gördüyünüz kimi hamam da yığılıbdır. Sanitar qovşaq. Həyət yanı sahəsi, baxın belə bir xudmanı həyət yanı sahəsi var. Gördüyünüz kimi su xəttidir. Kanalizasiya və istidilmək üçün kombi isə burada quraşdırılacaq. Dəyərli kanal izləyicilərim, bir daha vurğulayıram. 33 min manat Abşeron rayon Masazır qəsəbəsində. Ətraflı məlumat üçün 070-330-90-055-558-51-58 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.